Həm mən salam, mən adım Əsrar Məlimov. Həm mən salam, mən adım Babur Məlimov. Mən Data Oku Mərkəzində videomontaj yönəlçinə gəlgən mən. Mən şu Data Oku Mərkəzindən səbəb ki, bu an mənim dədəm buladı, əkəm buladı. Yəni, şu üçünü yer var, şu da videomontaj bu yönəlçi boyunca oku dəvədi ki, mən şuya gəlib gördüm, yaxşı əkən, zor əkən. Çünki bizə mən yaptı ki, mən bu əkəndən, yəni ağamdan çakırdıq şöyrə. Bizə ən birincisi gəlgənimizdə bittə həyəcan boğan bizə kin bu yerdə Premiere Pro deyən mən proqramada işləgənimiz və bir aydın boldu işə bölgəmizə bugün axırqı dərsimiz Premiere Pro. Şey, bugün ustazımız Ötkir Kərimov zor ustaz mə yaptı, zor ürgətədi, nələrəm köp, profesional. Kiyin bugün axır dərs, xuda xalasə Premiere Pro-nu tamamladıq. İndi kiyinki dərsdə bizə After Effects proqramanı örgənəmiz. Ümumiyyəm xuda xalasə bir aydan köpürək vaxtda bunu örgənib çıxamız. Bizə After Effects-ni başa gəlmizdə hər xil adamla yürüdüyən kəbiyyəsəyimiz After Effects zor dəstur. Mən yakan yeri 3-cü ay sinema deyən proqramama dım yakadı. Nəçində salonda Liboniya sən işləsə buladı. Məsələn, adam xərəkətini sən buladı, xərq şəkillədən köp nərsələn əsə buladıdan. Datanın başqa oku mərkəzlərindən farkı cüdə xəmkətdə bu oku mərkəzdə beymalal tənəfis qılıb, dəm alış üçün caylar var. Bu yerdə kitab okuş və kofi brekkə çıxıb, dəm alış mümkün. Bədə zəncə dedik. Şu datada mayaq qan yeri. İlk hava var, özün işəsin gələdən şu dataya gəlsən. Məsələn, mən özün işəsin gələdən şu dataya gəlsən. Data zor, bəncə data cüdaxın yaqqan. Data zor. Müzik